Salam. Bugünkü mövzumuz kənd təsərrüfatı məhsullarının istehsalı və satışı zamanı vergi münasibətlərinin tənzimlənməsi barəsində olacaqdır. Kənd təsərrüfatı sahəsinin inkişafını dəstəkləmək məqsədi ilə digər qanunvericilik aktlarında imtiyazlar və güzəştlər olduğu kimi, vergi məcəlləsində də bir sıra azadolmalar və güzəştlər nəzərdə tutulmuşdur. Belə ki, fiziki şəxslər kənd təsərrüfatı məhsullarının istehsalı zamanı əldə etdiyi gəlirdən, gəlir vergisindən, hüquqi şəxslər bu fəaliyyətdən əldə etdiyi gəlirlər mənfəət vergisindən, ədəbi ödəyici kimi qeydiyyatda olan şəxslərin öz istehsal etdikləri kənd təsərrüfatı məhsulları üzrə satışları ƏDV-dən 2014-cü ilin yanvar ayının 1-dən etibarən 10 il müddətində azaddır. Kənd təsərrüfatı məhsullarının istehsalı dedikdə, o cümlədən sənaye üsulu ilə heyvanların və quşların yetişdirilməsi, bəslənməsi, bitkiçilik məhsullarının becərilməsi nəzərdə tutulur. Burada əsas diqqət çəkən məqam ondan ibarətdir ki, o məhsullar kənd təsərrüfatı məhsullarının istehsalı hesab edilir ki, onlar kimyavi tərkibini dəyişdirmədən, konservləşdirmədən ilkin variantda əldə edilməlidir. Məsələn, meyvəçilik bağlarının becərilməsi, meyvəçiliyin istehsalı kənd təsərrüfatı məhsullarının istehsalı hesab edilsə də, həmin meyvələrdən meyvə qurusunun istehsalı, meyvə konservləşdirilməsi kənd təsərrüfatı məhsullarının istehsalı hesab edilmir. 01 yanvar 2019-cu il tarixdən qüvvəyə minən yeni vergi məcəlləsində kənd təsərrüfatı məhsullarının satışı üzrə bəzi vergi tutma münasibətləri öz əksini tapmışdır. Belə ki, vergi ödəyicisi kimi uçotda olmayan şəxslərin kənd təsərrüfatı məhsullarının satışı zamanı bu əməliyyatların hansı halda vergiyə cəlb edilməsi, hansı halda isə vergiyə cəlb edilməməsi yeni vergi məcəlləsində öz əksini tapmışdır. Vergi ödəyicisinin uçotda olmayan kənd təsərrüfatı məhsullarının satışı ilə məşğul olan şəxs kəndlərdən, regionlardan kənd təsərrüfatı məhsulları gətirərək şəhərdə digər vergi ödəyicilərinə təqdim edir. Belə olan halda həmin şəxs əgər öz istehsalı olmadığı məhsulları satarsa, həmin şəxsə ödəmə verən vergi ödəyiciləri vergi məcəlləsinin 150.4.3-cü və 101.6-cı maddəyə əsasən ödəmə mənbəyinə 2% dərəcəsi ilə vergini tutur, dövlət büdcəsinə ödəyir və müvafiq icra hakimiyyəti orqanının tələb etdiyi formada və qaydada hesaba təqdim edir. Əgər vergi ödəyicisi kimi uçotda olmayan şəxs öz istehsalı olan kənd təsərrüfatı məhsulunu digər vergi ödəyicilərinə təqdim edirsə, o zaman həmin şəxsə ödəmə edən vergi ödəyiciləri ödəmə mənbəyinə heç bir vergi tutmadan tam məbləği həmin şəxsə ödəyir.